75 il boyunca istediğinizi yazabilmişsiniz mi? Sen diyeceğim ben yazışıyorum. La niye girmişsen yana? Ümmet onlar kadar varsan mı? Mesela ben çıkıp televizyonda utanırım diyeyim ki. Son zamanlar ne sıraçlarda, ne gazetelerde, hiç yerde hiç mi kanalara verilmiş. Bunu kalkın gözüne sokmalısın. Bu adamları efire çıkardan aparıcılar, efirin de reputasyasını aşağı salır. Sabahsızlılar, şit danışırlar, etteşen danışırlar. Adını da diyebilirler. Kedi vatasının hesabını orada çef edeyim. 600 milyon maşınlarda gezip. Gelir televizyonda 75 yaşında kişi, 70 yaşında, 80 yaşında arvadan evlenir. 1-2 milyon dolar pul alırlar o gelişler için. Hanımlar eğer otururlar, böyle ayaklar buradan görünsün. Burada bu figurası görünsün. Giyinmirler, ümmetler giyinmirler. Gitmeyeceğim gaye, özde rüşvet alın benden. Değil olma da artık verin, özde kadın hayırlı olsun. Son nazirler olsun, nazir mamiler olsun, şöbemdirler olsun. Hiç kimse yazabilir. Böğünyanda balacan oturması ne demeydi? Oğlanlar daha giyinirler, kadınlar daha giyinirler. Döşlerin açırlar, başlar bedenleri ne bileyim. Yazdım saatlerde bir haber edelim. Deptat kimini? Mesela deptat düğme basır da orada. Her vaxtınız xeyir, Mirin Dipçeyinə baxırsınız. Bu dəfə yenə qayıtmışam ədəbiyyat aləminə, ədəbiyyat camiyəsinə və cəmiyyətə bir də qələm adamının gözündən baxmağa çalışacağıq. Düzdür, tam qələm adamı deməzdim, çünki biz onu eyni zamanda efirlərdə görürük. Qonağım Azərbaycanın yetərincə tanınmış satirik dramaturq yazıçılarından biri olan Xeyrəddin Qocadır və maraqlı bir söhbət olacağına inanıram. Hər vaxt xeyir, Xeyrəddin Bey, deyəcəksiniz. Vaxtı xeyir, sağ olun, təşəkkür edirəm, sağ olun. Bu adınızın mənası mənə maraqlıdır. Valla, mən adım mənasını mən çox fikirləşdim, özü də azdır bu ad. Sonra rast gəldim bir nəfərə də, onun da adı belə oldu, bilmirdim. O bir 50-60 ildən sonra. Atamdan bir dəfə soruşdum, dedi Türk adıdır. Sonra gördüm ki, Türk... Hayrettin Türk adıdır. Hayrettin, Xeyrəddin. Orada Musa ilə yazırlar mən adımı. Deməli, orada bir milletvəkili var idi, mən orada başkonsulanda onu gördüm. Gördüm, elə bir adam var. Bildim ki, Türklərdən götürüb adını. Birinci adına xeyir var, din var, bilməm, ola məndə var, yoxdur. Din qismi deyəmərim, amma xeyir sözü var yəni, əyanə var. Amma orada iyini kəsiblər, xeyir olub. Yox, Xeyrəddin. Əyini kəsib. Xeyirə xeyir deyib, bağlayıb var. Bilməsən, başarışılır gibi. Hər halda, yəni adın təsirinə inanırsınız bu mövzuda? Biraz təsir var adım. Adın əbəz təsir var. Sən bilirsən ki, sən xeyirli işlərlə məşğul olmalısan. Sən həyatda doğulmuşsan ki, ancaq yaxşı işlərlə məşğul olasan. Bilirsiniz, mən istəyirəm elə danışayım ki, boğazda yuxarı olmasın. Sən mən olsun. Bildiyim ki, sən mi olsun belə? Bildim, bu belədir. Yəni, adın mənasında bir yaxşılıq var yəni. Onu məndən qabaq Pənah Xəlilov mənim yövləyimdə deyib, profesor. Dedi, bu adda bir xeyir var. Ona görə biz bir gün xeyir işə toplaşmışıq. Bax, belə bir söz dedi yadımdadır. Biz de inşallah ki, çox xeyirli söhbətlər eləyərik. Amma şey maraqlıdır mənə. Misal üçün, gələn ilin yanvarında, səhvələmsin yanvarın 29-unda. Bəli. Sizin olacaq demək 75 yaşınız. Bəli. Özü, bəli. Yəni 75 il götürək də bunu bəli. Biraz da yuvarlılaşdırıram. Növbəti ildə filan hamısını burada daxil edirəm. 75 il boyunca, təbii ilk 5-6 il xaricində, çünki onu da yaza bilmirik. İstədiyinizi yaza bilmisinizmi tam olaraq? Mən düzün deyim sizə. Bəli, buyurun. Hər şeyi yazmamışam, hər şeyi. Amma istədiyimin hamısını yazmışam. İstədiyiniz hər yazıram. Şey yoxsa? Yox, bir var, elə şeylər var, yazmaq istəyirsən, amma yaza bilmirsən. Nə buna cəmiyyət yol verir, nə insanlar yol verir, nə ətrafın yol verir. Şərtlər də yol vermir. Şərtlər də yol vermir. Da, elə şeylər var, demək olmur, da, yazmaq olmur. Amma istədiyim nə istəmişəm, hamısını yazmışam və buna sevinmişəm. Ki, qurur duymuşam ki, mən... Bütün, məsələn, mənim bir tamaşam vardı Akademik Dram Teatrında, Hərlərin öz payı. Mən o tamaşanın bir gün getməyini istəyirdim. Bir gün, təsəvvür edirsiniz, orada cəmiyyətdə nə qədər ebəcəri var, hamısını yazmışam. Bir gün getməyini dedim, hətta Fatma Abdullahzadə var idi, yadınızdan seçdimsiniz. Əlbət, təbii ki. Gəlib, tamaşanın məşq olan vaxtı tamaşanı çıxartmışdı ki, bizə gərək klasik əsərlər olsun. Klasik əsərlər. Ancaq mən klasik. Mən də mətbuatda yazdım ki, deməli, mən 700 ildən sonra da mən tamaşam qoyula bilər daha. Mən 700 indən sonra 700 ildən sonra mən olaram klassik. Belə çıxır ki, Üzeyir Hacıbəylinin əsərləri öz vaxtına tamaşaya qoyulmamalıymış ki, bu klassik deyil. Azal, hə. Mən hələ ortada heç nə yox. Mən bu məsələn layiqə düz rəhmətli Heydər Əliyevə qarışdı. Bu tamaşanı qoydurlar. Çünki çıxartmışdılar oradan. Və mən də televizorda aynı istə çıxış elədim. Onda Mirşah müəllim orada idi. Onlar bilirlər bu məsələni. Yarım saat çıxış elədim və sübut elədim ki, aparatda bəzi lazımsız adamlar var. O cümlədən belə adamlar var. Sən niyə
Heydərov da ona demişdi ki, sonra mənə başa dedilər, indi çox keçim aradın deyə, mənə demişdi, deməyəcənin, o vaxt aradın çox keçdi. Ona demiş ki, orası sənin üçün nədir, pambıq tarlası zatdır, plan zat yerinə getirirlər, sən o əsəri oxumursan, deyib yox, deyib sən orada, sən teatrda nə işin var, gedib əsəri oradan çıxartmırsan. Polat bir rolda mənə zəng elədi, dedi, belə bir çox ciddi söhbət olub. Kişi ilə onun arasında siz neyinirsiniz? Mən at çəkmək istəmirdim, ağzımdan çıxdı düzün deyib. İndi istəmirdim at çəkim. Belə, mən onu heç zaman yaddan çıxartmam. Sən niyə gəlib, sən əsər bilmirsən, tamaşa bilmirsən, teatr bilmirsən, rejissor bilmirsən? Bir dəqiqə. Teatrı bildim, ədəbiyyat camiyəsinə bir dəqiq geri dönək. Çünki siz deyirsiniz, misal üçün, sən teatra bilmirsənsə, burada niyə işləyirsən, kimi bir cümlə qurub Heydər Əliyev səhvənirsə, düzdür mü? Yox, işləyirsən, yox. Deyib, oraya niyə girmirsən yana? Niyə dəyişdirirsən planı? Məqsədim bu deyil. Məqsədim budur ki, dediyiniz o teatr camiyəsinə aid sual, eyni zamanda indi ədəbiyyat adamlarına da aiddir. Mənim özümə də maraqlıdır. Adam deyir ki, mən yazışam, ədəbiyyatdan xəbəri yoxdur. Öz milli yazışlarından xəbəri yoxdur. Yəni, mən dünya şeyini demirəm, dünya dramaturgiyasını demirəm, dünya klassiklərini demirəm, nə bilim, yeraltı ədəbiyyatını falan demirəm. Ya demirəm ki, bu adamıya görə gedib Charles Bukowski-ni oxumayıb. Onu demirəm. Bəli. Adam Tolstoy oxumayıb. Heç amma əsər yazır. Mən sizə deyim, belələr çoxdur. Birisini gəlir, bayaq da sizə dedim, bəzilərinin ürəyindən daxili keçir. Çox qeyri təvəzzüşar adamlardır. Bunlar fikirləşmirlər ki, dünyada çox böyük marşist var, nə bilim mən, ikinci Ahmatov var, nə bilim kimlər var, nə bilim Orxan Pamuk var, bizim türk yazısı böyük. Bəli. Dünyanın böyük yazısı, sən yazı yazanda... Əziz Nesin də var. Əziz Nesin var, sən yazı yazanda bir fikirləşirsən ki, sən onların uyğun gəlirsən, ümumiyyətlə onlar qədər varsan mı? Sadəcə olaraq biz yazırıq. Necə deyirlər, o deyirək cızma qara ilə məşğul olur, filan ilə. Sən bilməlisən ki, bu boyda şişirtmək olmaz. İndi mən gələndə radioda qulaq astım, üç yazışı elə danışırdılar ki, mən heyrət elədim. Deməli, bunlar son gözlərini daha hesab edirlər. Şeyə belə olmalıdır. Olmalarını, ehkamlar olmalıdır, belə olmalıdır. Böyük böyük danışırlar, belə heç birini tanımadım. Nadan nə familiyalar. Qaldım məhətdən. Belə o qədər belə şeylər görürəm, çox əzəbləşirəm. Gənc nəsildə bu əməlli başı özün göstərir. Yox, gənc nəsildə, çünki bilmirlər, həyatı bilmirlər, həyatı öyrənmirlər. Ki, həyat, görün dünyada kimlər var, ha kişi. İndi mən yazışam deməyin özü də çətindir. O sözün özü də böyük məsuliyyət təbii. Böyük məsuliyyət, elə böyündə böyük sənin bir yük var. Sən deyirsən, mən yazışıyam. Yaşı, hanı yazdıqlar? Bu bir, məsələn, çıxırlar yazışçılar, yazışçılardan gedir hələ söhbət. Çıxırlar televizora, başlayırlar danışmağa ki, indi kitab oxuyan yoxdur, nə bilim, nə yoxdur. Mən də bunlara cavab verirəm. Cavab vermişəm dəfələrlə televizorlarda. Abala, yaxşı yazın oxusunlar da. Yazıca gəlir, üç əsər yazmışdı, İtkin gəlin filan. Bəli, bəli. Əlbala müəllim və yazıcı. Məsələn, onun əsərləri əl-ələ gəzir. Üç əsərin üçün də mən şəxsən mən də oxumuşam. Deməli, bir dəfə Heydər Əliyev gedir rayona, bir dəfə hansı rayona. Orada deyir, xalqın dərdi var da, deyib, dərdiniz, adınız, nəyiniz var, mənə deyin. Heç kim utanır, demirlər da, prezidentə ümumiyyətlə bizim millətin yüksək xüsusiyyətlərindən biri olur ki, şikayət eləmirlər. Deyib, bizim bir kitabda, məsələn, İtkin gəlin kitabı, məsələn. Əldən ələ o qədər gəzib ki, cırı-cırı olub, daha oxumalı, oxuya bilmirik. İndi bəzi adamlar onu oxuya bilmirlər. O kitabdan çap eləmək lazım. Heydər Əliyev gəlin 200, 2 milyon tirajdan, yoxsa nədir ki, 200 min tirajdan, dəqiqdir yanına deyir, ya 800 min tirajdan, bıraxıb onu. Bıraxıb, təsəvvür edirsiniz. Yəni ki, əsər, sən yaxşı əsər yazsan, onu axtarıb tapacaqlar. Gezi tezi var. Məsələn, mən çıxıb televizorda utanaram, deyim ki, mən kitablarımı oxumurlar. Deməli, sən pis yazırsan. Vəssalam. Sizin kitablarınızı oxuyurlar. Qalıb ki, bir dənə də yoxdur ki, məndə. Özümə tapıram ki, bir dənə qalsın. Mən də deyəcəm, dəftərinizi imzalayıb. Mən demirəm oxuyurlar, onun bir sübutu var. Yalnızca bir dənə sübutu var. Mən dəfələrlə bunu demişəm, təkrar edirəm. O televiziyada, adın çəkim televiziyanı, ictimai televiziya. Qoy orada elə bilir. Bəli. O yadından çıxdı. Mən çağırırlar ki, hoşum, söhbət edirlər mənimlə ki, nə bilim yazışlar, pozlar, nə bilim nə. Deyir, siz məşhursunuz birinci cümlə filan. Dedim, sizinlə danışsın, mən nəyə məşhurdur, mən kim tanıyır, mən kitablarını satışa verməmişəm, bir şey eləməmişəm, ancaq kitablarımı çap eləmişəm, paylamışam ona buna. Filan, mən kim tanıyır, harada məşhuram? Bütün veriliş boyu, bir saat veriliş boyu, Azərbaycanın bu neçə rayonu var, hamısından zəng elədilər. Ki, filan əsər, filan əsər, bu necə olur? Bax, belə ədəbiyyat qəzetində çıxırdı yazılar. Sonra televiziyalarda mən tamaşalarımı aktorlar oynayırdılar, teatrlarda oynayırdılar. Məni belə tanıyıblar. Yəni, mən üçün deyim ki, kitabımı kimsə alıb oxuyub, onun xəbərim yoxdur. Bir dəqiqə, çox üzr istəyirəm, burada gəzətdə də yazıma düşdü.
qəzetlərdə hələ də biz yazılarınızı görürük. Məsəl üçün, mənə indi hədiyə kimi gətirmişsiniz, yəqin ki, bunu bağışlamışsınız. 20 aprel 2024-cü il bu qəzet çap olunur və burada sizin yazılarınız, misal üçün, lətifələriniz, ikiləriz, məqələriniz dərc olunur. Qanarar verirlər bu yazılar? Yox, mən qanarar almayım istəmək. Özüm ərzə yazmışam ki, Ədəbiyyat qəzetinə, Ayaz Vəfalı redaktor olanda. Bəs onu gənc yazıçılara versinlər. Mən, o demək deyil ki, mənim pulum çoxdur və ya qanara ihtiyacım yoxdur. Mən onu bilərək deyirəm, çünki qanaralar bilirsiniz, son zamanlarda nə saytlarda, nə qəzetlərdə, heç yerdə heç bir qanara verilmir. Verilsə də miqdarı az olur. Verilsə, çox qəpi quruş. Yəni, yarım bir qəzet vərəqi yazırsan, yarım A5 vərəqi yazırsan, 5-10 manat pul edir. Amma siz də bilirsiniz, mən də bilirəm ki, o elə olmamalıdır. Məsələn, televiziyaları çağırırlar da, indi sizə aid öyle abi məsələ. Sizin bir tərəf dolar. Bizdən televiziya deyil. Sizin pulunuz da yoxdur. Nə deyim, o sizin nə deyirlər, büdcədə o elə şey də olmur. Elə televiziyalar var ki, dövlət onlara pul ayırır, elə deyil mi? Bəli, amma o, heç mə qanara vermirlər ki. Yaxşı, bu qanara bunlar kimə verirlər ona? Ondan önce öz işçilərinə verirlər, təbii, verməlidirlər. Çünki başqa cür olmur. Bəzi qonaqlar var, dəvət edirlər, gəlmir və həmin o qonaq deyir ki, mən yalnız qanarar qarşılığında gəlirəm, yaxud da... Mən yenə adam elə rast gəlməmişəm, onun heç vaxt televiziyaya çağırmazlar. Çağırmayıblar zər. Adam dedi, yarım ildən çoxdur, gəlmirəm. Yox, onlara televiziyaya çağırmazlar, o ne demək? Sən bizdən pul istəyirsən, sən hər gəlib bizə pul verəsək, biz səni çağıraq. Bəs yaxşı, bunun əksi niyə görə rəyə olur? Belə çıxır ki, burada tələb təklif məsələsidir. Əgər sən efirə çıxıb özünü məşhurlaşdırmaq istəyirsənsə, sən qanarar verməlisən, yox əgər sən efirə çıxandan sonra o efir məşhurlaşacaqsa, sənə qanarar verilməlidir. Bu balansı qorumaq lazımdır. Məsələ buradadır ki, heç kim fikirləşə bilməz ki, o efirə çıxıb məşhurlaşacaq. O, onun qabiliyyətindən, danışığından, savadından, biliyindən asıldı. O, gündə 100 dəfə televizora çıxıb danışa bilmirsən, cəmat bir para səni nifrət edəcəklər, səni sevməyəcəklər. Yaşay danışmaq demişkən, mənim bu sualım maraqlıdır. Ki, biz Xeyrəddin Qocanın yazıcı olduğunu bilirik, dramaturq olduğunu bilirik, satirik olduğunu bilirik. Amma biz o şəxsi daha çox efirlərdə, daha çox tənqidi mövzuların düz qaynar nöqtəsində görürük. Bunun səbəbi nədir? Səbəbi bilirsiniz, gədir. Mən cəmiyyətdə hadisələr həmişə maraqlandırır, gərginləşdirir və əsəbləşdirir. Heç nə düz gəlmir. Bax, bir gündə siz yəqin olursa orada. Sağ olun, təşəkkür edirəm. Orada, burada olursunuz yəqin. Təbii bir gündə 30-40 dəfə söhbləşirsiniz. İnsanlar niyə belə olmalıdır? İnsanların mədəniyyəti haradadır, savadı, mədəniyyəti. Bütün dünya inkişaf edir, bilirsiniz da. Mənim bir balıcı yazım var, deyir, biz nə vaxt dünya mədəniyyətindən çatacağıq? Deyir, heç zaman. Deyir, niyə? Deyir, dünya mədəniyyəti bir yerdə dayanır ki, bizə çatacaq. O da inkişaf edir axı. Başa düşürsünüz, biz çalışmalıyıq ki, dünya mədəniyyətindən çatmasaq da, heç olmasa biraz mədəniyyətləşək, biraz etif normalar, əməl ilə davranış normalar, əməl. Cəmiyyətdə çox çatmamazlıq var. Və bunu məndən qabaq, Cəlim Məmməd Quzadə yazıb, Sabir yazıb, Dahi Sabir yazıb. Ağlımın keçirdi onu deyim. Bəli, təsəvvür. Onlar yazıblar. Pənah Xəlilov da mən haqqımda bir üç dəfə bu xalq gəzətində yazı yazmışdı, professor rəhmətlik. Orada yazmışdı ki, mən bir şey yazmışam, yazmışam ki, bunlar yazdılar, nə oldu? 5 qəpikdə pullar olmadı. Və nə düzəldi? Heç nə. Misal üçün, Mirzə Cəlil yazdı. Yox, nə düzəldi? Nə düzəldi? O da yazmışdı ki, tamamilə doğrudur. Ümumiyyətlə, ədəbiyyatı əvvəllə bizə belə başlanmışlar, güya biz kimisə qaytara bilirik, düzəldə bilirik, nə bilirik. Ədəbiyyat təsir eləyir, amma insanın qabında nə var, o da, o düzəlmir. Yəni, Hugo sizcə fransız xalqına təsir eləmişdi? Yox, bilirsiniz, Hugo və ya başqaları, onlar dünyaya təsir edirlər. Bütün bəşərdən gəlir. Məsələn, Nizami Gəncəvi deyirlər də Azərbaycan şairidir, düzdürmü? Bütün şərqin şairidir. Yox, şərqin niyə? Nizami Gəncəvi bəşərdən şairidir. Məsələn, mən belə düşünürəm. Görmürsünüz, oradan obisələr deyirlər ki, bizim şairdir, bu deyir bizim şairdir. Hamı qazanmağa çalışırlar. Bəli, biz də subut eləmək istəyir ki, bizim şairdir. Belə şairlər, belə yazıcılar bəşəriyyətin şairlərdir. Məsələn, 100 ildən sonra deyəcək ki, Xeyrəddin Qoca bizim yazıcıdır. Farsda deyəcək ki, yox, bizim yazıcıdır. Mən haqqımda deməyəcəklər, çünki mən elə böyük yazıcı olmayacaq. Niyə olmursunuz? Bəlkə olasınız, bəlkə çalışasınız. Yəni, mən o misiyanı boynuma götürə bilmərəm, çox ağır məsələ. Biz Nizami Gəncəvidən deyirəm, yəni Füzulidən danışıram ki, bizdə bəzən loğullara bizim Nizami Gəncəvi kimi şairimiz var, Babəkimiz var, nə bilim nəyimiz var, var da keçdi yetdi indi. Yaxşı, indi niyə yoxdur bunlar? Maraqlı sualdır, indi niyə yoxdur? İndi niyə yoxdur? Və yaranır, az-az yaranır. Deyir ki, o Səməd Vurğunun Vaqif Əsərində verir, az-az yaranır böyük dualar. Dualar az-az yaranır.
Bu nadir aldır. Zeyrac bəy görürsüz. Mən də gəlçi Azərbaycanın ondan böyük ziyalısı olmuyor. Rica edirəm, bu məsələyə bir yüngülvari toxunmaq istəyirəm. Çünki biz 19, 18, 17, hətta 20-ci əsrin özündə belə deyim, bilmirəm nə qədər düzgün ifadə, amma cüt-cüt, çoxlu sayda dünyaya gələn ziyalıları görür. Elə Qarabağın özündə. Bəli. Şuşada nə qədər bəli, ziyalımız çıxdı. Cəfər Cabardası, Üzeyir Hacıbəylisi, nə bilim, Əbdürrəhim bəy Haqverdiyev filan. Bu nadirən dünyaya gələn insanlardırsa, niyə birdən-bir 20-si, 25-i yetişirdi? Bəlkə yetişdirən cəmiyyətdə də bir problem. Deyim sizə, bilirsiniz necədir? Mən həmişə fikirləşmirəm ki, bizim millət balacadır da bilirsiniz. Balaca millət heç. Say olaraq azıq. Hə. Amma bizdə doğrudan da çox istedadlı insanlar həmişə olub, olacaq da. Amma sizin sualınız yerindən düşür ki, indi nəyə olar yoxdur? Ha. Var, bilirsiniz, onlar hamısı tanıyırsa 5-3 nəfər, ondan olmur. Yəni ki, deyirsiniz, niyə yetişmir? Bəli. Bilirsiniz, mən həmişə demişəm, mən öz xalqımı, vətənimi çox bağladamam. Bayaq dediniz, vətənə xidmətə görə oradan, şöhrət oradan da almışam. Bəli, şöhrət almışam. Heydərin yüzlüyü medan da almışam. Amma mən bunları heç yerdə demirəm. İndi siz söhbət açdınız, mən deyim, niyə demirəm? Bayaq deyirlər ki, məsələn, kafedra müdürü, professor, Elmlər Akademiyasının müxbir üzvü. Nə bilim mən. Həm də bizim sənətdir. Nə bilim, filan ordeni medal, filan nə bilim nə, filan nə bilim. O 25 nəfər namizəd yetişir filan. Bu qədər ki, adamları təqdim edib televizorlar azada çıxardırlar. Mən düşünürəm ki, bunu heç kim tanımır. Bu, ümumiyyətlə, onlar layiq adam deyil. Çünki bu şeylər saymağa ehtiyac yoxdur. Səni tanıyırlarsa, tanıyırlar. Və sizin yaxşı orada medallarınız yoxdur, siz tanımırlar. Gündə veriliş yaparsınız, siz tanımırlar, qabiliyyətinizi görmürlər. Yanı çox da gözə soxman lazım vermir. Əgər sənə orada medal verirlərsə, o, səndən də layiqli adamlar var. Bunu düşün. İndi olub ki, sənə verirlər. Mən demirəm, tövəzkarlıq filan. Verirlər, yaxşı edirəm, sağ olsunlar. Yəni ki, bu özü böyük bir stimul deyirlər də. Nəsə, ola bilər. Amma o demək deyil ki, sən kimləsə artıqsan, kimləsə özün qabağında yüksək çəkməlisən, bunu xalqın gözünə soxmalısan. Biz bu şeyləri mən əleyinəyəm. Və bunların hamısını yazıram. Eşq olsun. Gəlin bu məqamlardan birinə də toxunaq. Çünki dediniz, efirləri çıxardılar. Misal üçün, 50 dənə list oxuyur ki, hə, filan mükafatları var və s. Bəli. Bu insanları efirə dəvət edən adamlar var. Bəli. Yəni, tanındı, tanınmadı, cəmiyyətə faydası oldu, olmadı, fərq eləmir. Bu aparıcı prodüserinə deyir, yaxud da prodüser onu təklif edir. Aralarında bir müqavilə var, aralarında bir müzakirə var. Bu deyir ki, bəs filan kəsi gətirəcəm, o deyir, yox, onu gətirmə, bunu gətir. Məsləhətləşib, axırda ortalığa çıxartdıqları o jurnalistik əsər, salat, həftə becər budur. Budur. 5 dənə adam gətirirlər, bəli. Biri cadugər çıxır, bəli. Biri nə bilim, kimisə qaynanasıdır, bəli. Biri haradansa gəlib, birin kənddən gətirir, bəlkə bir saatə qayıdarsan filan. Bu adamları efirə çıxardan aparıcılar efirin də reputasiyasını aşağı salır. Məsələ burada o adamları ki, nə iş məsələ 44-dür, 45 il televiziyalarda çıxış elə. Söhbət nədən gedir? Efiri doldurmaq xatirinə eləyirlər bunu. Birincisi, siz bilirsiniz ki, mən sizlə iş söhbətimdə də dedim. Efirdə danışmağı bacaran adam, danışa bilən adam, savadlı adam, ağıllı adamlar yoxdur, azdır, ziyalına görünmür, bilirsiniz. Bunlar isə bu efiri doldurmalıdır bir saat, maaş almalıdır, bilirsiniz. Kimi gəldi çağırırlar. Əlaçıcı olur, ictimai televizyona. Və küçük adamları çağırırlar televizyona. Məsələn, tutaq ki, mən Əkrəm Əlisindən danışım sizə. Əkrəm Əlisinin böyük yazıcında, bilirsiniz. Kimlər danışırlar onun haqqında? Məni iki dənə yerə çağırırlar, iki televiziyaya. Məsələn, biri Xəzər televiziyası, adını da deyə bilərəm, Telman idi aparıcının adı, familiyası yadından çıxdı. Biri də ictimai televiziyada. Dedim ki, siz nə danışırsınız? Əkrəm Əlisinin kitabları məndən çox ağırdır. Mən ona qədər nə danışa bilərəm ki? Təsəvvür edirsiniz. Çəymişka satan da çıxır danışırdı. Siz sadəcə onun əqidəsi ilə bağlı fikir bildirə bilərsiniz. Yox, çevrilmə var və bu pisdir. Yox, əlbəttə. Söhbət o şeydən gəlir. O birisi tum satan o rey. Onlar da getmişəm qayaya, özü də rüşvət alır məndən. Deyir, o madartı verir, nə şey. Əkrəm Əlisini söyür. Deyirəm, sən oxumusan o əsəri. Deyir, yox. Deyirəm, bəs sən niyə söyürsən Əkrəm Əlisini? Niyə söyürsən? Əvvəl bir əsəri oxu, deyir, hə, doğrudan da burada Əkrəm Əlisini səhv eləyib, filan eləyib, əsərinə qiymət ver. Əsən özü də qadın xeyli olsan. Qayda olub bu söhbət. Bilirsiniz, mən bu adamlara... Cəmiyyətin özü olan demək olar hamısında, hər kəsində var bu. Heyrət edirəm, mən bu şeyə heyrət edirəm. Bax, o günü aparıcılar, savadsızdırlar. 98-99 var, 1%-2% ola bilər qalsın, onda hörmət xatirini saxlayıram. Çünki çox savadsızdırlar. Hamı da bilirsiniz, bu dəqiqə verilişi izləyən, digər həmin o 98%-a daxil olan jurnalistlər də özünü 1-2%-də görür.
Bəli, mən onu elə onu saxladım ki, gözlərini orada görsünlər. Deməli, o gün Afaq Bəşir qızına sual verir ki, aparıcı xanımdır. Deyir ki, siz elçiliyə getmişsiniz? Deyir, hə, oğlum. Deyir ki, neçə dəfə sizə deyir, yox cavab veriblər qız atası, qız anası, nəmlünə. Deyir, o qız, mən cədvəl tutu gündə elçiliyə getmirəm ki, sən sayın ki, o neçə dəfə. Əsəbləşdi ona, düz elədi. Sonra bu verilişlərdə gəlir televiziyada 75 yaşında kişi, 70 yaşında, 80 yaşında arvadla evlənir. Televiziya evlənmək yeridir. Bunlar hamısı buradan götürülür, qonşu ölkədən bilirsiniz mən haram deyilən. Türkiyə. Bütün verilişlərində 90% mövzusu onlardan götürülür, özlərinin yaracılığı yoxdur. Efir doldururlar, təkə maaş alsınlar, qanar alsınlar, nə inəsinlər. Özlə biz dünya o başqa qonşu televiziyaların ən pis cəhətlərini götürürük. Məsələn, show deyirsiniz da, show. Bizim xalqa yaddır bu ad. Yaddı hələlik. Hələ öyrəşə bilmirlər. Bu bir əslində şov verilişlərində Moskvada. Mən baxıram. Və yaxud Türkiyədə. Səhv eləmirəmsə 1-2 milyon dollar pul alırlar o verilişlər üçün. Akademiki çağırırlar, şov verilişidir. Akademiki adı şovdur. Akademiki çağırırlar, o elə bir əhvalat arışır ki, mən bunu 70 il yaşamışam, bilmirdim. İndi öyrəndim. İndi öyrəndim. Yəni ondan biz nəsə öyrənirik o verilişdən. Biz də elə bilək şov verilişi, şiçik gülmək, nə bilim, o xanımlar əyri otururlar belə ki, ayaqlar buradan görünsün. Nə bilim, operator çəkəm, məni indi oradan çəkirlər, bu belə oturur ki, burada bu figurası görünsün. Nə bilim, eybəcək paltarlar. Bilirsən, manikendir yoxsa bu aparıcıdır? Yox, manikən olsun, manikən eybi yox, gözəl olsun. Bilək ki, gözəl daha gözəlliyə baxır. Amma bunlar axı geyinmirlər, ümumiyyətlə geyinmirlər. Siz az qalıb çırpaq susunlar, belə olmaz axı. Güya digər məsələləri yerindədir ki, adam Azərbaycanda danışa bilmir. Danışa bilmir, Azərbaycanda, hə, onunla... Normal, dil normalarını məhv eləyir. Çünki cəmiyyət baxır sizə, baxır mənə, deyir bu belə danışırsa, deməli bədii dilimiz belədir ki, mən də o formada danışmalıyım. Mən həmişə sual verirəm, deyirəm, ən yüksək vəzifəli şəxslər, son nazirlər olsun, nazir müavinlər olsun, şöbə müdirlər olsun, jurnalistlər olsun, redaktor. Bir dənə savadlı ərizə yaza bilsinlər. Azərbaycan xalqı bu Gəlin Məmməkuzadan xalqıdır. Bizim xalqımız çox tərbiyəli, bizdən savadlısı yoxdur, bizdən ağıllısı yoxdur, dünya bizi tanıyır, nə bilim nə. Heç kim ərizə yaza bilmir, təsəvvür edirsiniz. Ərizə yazmaqda 35-36 səhv buraxırlar, savadlı ərizə yazmaqda. Abzasan başlanmalıdır, Böyərvlə başlanmalıdır, bilmirlər. Sonra vergül nöqtə, deyir ki, ev bir mənzil 16-da yaşayan, 4-ü də səhvdir. Bir salı evin 16-cı mənzilində yaşayan olmalıdır. 4-dür. Ev bir mənzil 16-da yaşayan, 5-6 dənə söz səhvdir. Sonra deyir ki, yazıb sizdən xahiş edirəm ki, 5 dənə sözdə, 5-i də səhvdir. Sən sözü yaz, yazırsan da, görürük də yazırsan. Sən yaz, məni işə qəbul etmənizi xarj edirəm. Müftəqa xəbər var. Bir bu deyil. Xanım, cənab, sən müraciət edirsən. Kimdir xanımsa, xanım yazmalısın. Cənabsa, cənab yazmalısın. Bax, var idi bizim dilə xanım var idi, xatım var idi. Sonra özünü təqdim edirsiniz, hansı adresə yaşayırsınız, kimsiniz, nə istəyirsiniz. Deməli, o ikinci cümlədə ki, təqdim edəndə o da abzasdan başlamalıdır. Bakı şəhəri vergül, Nəsimi rayonu vergül. Nə bilim, Plotnikov küçəsindəki 16 salı evin 18, nə bilim, 4-cü mənzilində yaşayan. Siz şükür edin ki, o sözlərin arasındakı boşluğu qoyurlar hələ. Heç qoymurlar, belə cümlə də yazamırlar. 4-cü mənzilində yaşayan filankəs tərəfindən ərizə ortadan yazıldı. Filan nə istəyirsən, mənim, məsələn, tutaq ki, ecəmiyyətə getməyə icazə verməyinizi xahiş edirəm. Yoxsa belə deyirik, xahiş edirəm ki, məni ecəmiyyətə göndərəsiniz. Bəlkə ona bir heç kim ərizə yazmaq istəmir, o qədər mürəkkəbləşdiriblər ki. Mən banka getmişəm, bilirsiniz, kredit almaq da. Ərizə yazırlar mənim adımla. Gəlir, qol keçin. Deyirəm, bu nədir, deyir, sizin ərizəniz daha ərizə yazmalısınız. Baxı, görəm, 180 dənə səhv var. Deyirəm, bu nədir belə? Ayıb deyil, bu bankın adına ayıbdır bu. Abi, deyirəm, jurnalistlər az maaş alırlar. Savadlı bir adam tapın. Ona maaş verin, heç olmasa ərizə yazmalısı. Bir ərizə forması yazdım, qoydum, dedim, indən sonra ərizələri belə yazın. Sonra mənim yaxın adamlarım, vəzifələrdə işləyən o, nədir, dövlət vəzifələrində işləyən adamlar var. Ərizələr hamısı səhvdir. Deyirəm, bu niyə, deyirəm, düz yazılıq deyirlər, belə olmalıdır. Biz deyən kim olmalıdır? Olan rəhbərləri. Səhv də olsa biz deyən. Hə, biz deyən kim olmalı. Ola bilmir səhvdir. Ola bilmir səhvdir. Ola deyir, biz deyən. Belə olmaz. Sonra blanklar çap eləyiblər. Hamısı səhvdir. Blanklar hamısı səhvdir. Dövlət idarələrində, polis idarələrində.
bütün nazirliklərdə. Mən bir neçə media qurumunda buna bənzər hal. Yox, nazirliklərində gedib olanına baxın, polis dairələrinə baxın. Sən hamısı səhvdir. Savad nə demək bu? Bəs təhlilsiz ki, biz savadlı millətik. Savad siz nəyə deyirsiniz? Danışmağa, yəni nə bilim, hərf yazmağa deyirsiniz savad. Mən başa düşürəm. Biz siz bir dənə ərzəni yaza bilmirsiniz. Ay ki, bax biz bunlardan yazırıq. Bunlar bizə səbirləşdirir, narahat edir. Niyə bizim millətimiz belə olmalıdır? Niyə inkişaf eləmir? Millət demişkən, bax 4 ildir. Millətin adından danışmaq olmaz, onu bilirəm. Amma heç vaxt buna yol vermirəm. Yəni millət 90% belədir, bilirsən. Sadə millət daha konkret anlayışı. Biz xalq desək, toplum desək. Olsun, fərq eləmir. Bunu düzəltməyə çalışmıram. Sualım bu yöndədir ki, baxın 2020-ci ildən bəri biz artıq qalib xalqıq. Və qalib xalq olmağımızla bağlı ortalığa çıxarılan bir dənə normal, ciddi, samballı povest yoxdur. Sizcə nədəndir? O sualı verirlər, mənə bir dəfə cavab vermiş, amma mən deyim, başqa şeydən. Mən 14-16-sında Şuşada oldum, orada bir tədbir vardı, orada oldum. Siz təsəvvür edin ki, mən yolda nələr gördüm, nə boyda quruculu işlər gördüm. Bilirsiniz, bu adamlar danışırlar, adamlar da inandıra bilmirlər. Şit danışırlar, ət-tökən danışırlar. Olanı deyirəm sizə. Şablon var. Olanı deyirəm. Orada bir tunellər gördüm ki, bəlkə milyonlarla dollar qiyməti var. Açırlar. Bu yayın hissində, tozun torbağın içində insanlar necə işləyirlər? Necə qrup yaradırlar? Ən çox məni heyrətə salan Şuşanın içində otel oldu. Şuşa otelində qalırdıq. 5 ulduz otel. Türkiyədə belə otellər olur. Nə bilim mən? Mən sizə nə deyim? Necə qrup yaradırlar? Necə böyük qurucu? Bunu niyə televizorlarda bizə göstərmirlər? Bax, otelin nə şəkildə, necə çəkib? Bəlkə də göstərmirlər uzaq. Mən uzaq. Görməmişəm. Yox, heç kim görə də bilməzsiniz. Çünki göstərmirlər. Ümumi sözlər deyirlər. Deyirlər ki, quruculu işlər gedir, nə nə bilirik də quruculu işlər gedir. Siz bunları göstərin. Orada böyük əziyyət çəkən insanlar var. Bizim alınmış torpaqların üstündə xaruqalar yaradan insanlar var. Bunu göstərmirlər televizorlarda. Görmürəm mən. Eşitmirəm bunları mən. Amma bu topu sanki bizim tərəfə atmaq kimi oldu. Mən sualı yazıçılarla bağlı verdim. Siz də həmin sualı yönətdiniz evlərə. Mən yazıçılarla bağlı sualıma cavab almadım axı. Yazıçı hansı yazmalar? Hansı? Hə, düz o yazmaq sadəcə deyim sizə. Üzr istəyirəm. Buyurun, buyurun. Deməli onlar yaza bilərlər, yazacaqlar da. Dağ deməlidir, insan dağdan uzaqlaşdıqca dağ daha yaxşı görünür. Hələ çox tez, bəli, biraz vaxt keçməlidir. Yazan yazır, yazırlar alan tərəsi ki, hə, mən də yazdım. Biri şeir yazır, biri poema yazır, biri povest yazır. Var, elə əsərlər var. Amma azdır da, əlbəttə siz insanlar tələb edir ki, çox olsun. Necə Vətən müharibəsindən biz nə qədər filmlərə baxmışıq, doğrudur. Siz ona görə öyrəşmişik biz ki, belə şeyləri daha üstününü görə, daha yaxşısını görək. Amma mənə gəlir, bunlar hamısı olacaq. Amma getdikən, çünki doğrudan, mən heyrətə salan orada nə oldu? O daşaltı deyirsiniz, ey. Mən deyirlər, heç bilməm daşaltı harada idi, nə deyir. Şuraya getmişəm, 57 il bundan qabaq getmişəm, orta məktəbdə oxuyanda. Mən gözüm yaşardı Şuşanı görəndə ki, 50-60 ildən sonra Şuşanı yenidən gördüm. Onu paylaşdım fikrimi statusumda. Sənlə yenidən görüşür Şuşa. Bilirsiniz, indi deyəndə görürəm, təsəvvür edirsiniz, Şuşa nə qədər gözəldir. Belə torpaq erməninin əlinin altında qalmışdı. Bunu bizə alıb verən oğlanlar... Bu cümlənin özü belə bədii ruhlu bir şey. Onu bizə alıb verən... Məsələ çox çətin olmamalı. Bəli, onu bizə alıb verən insanlar, kişilər, igidlər var. Çərkərdə var, bilirsiniz bunları. Deməli, o daşalda nədir? Dağdır belə. Suyurum dağ. Ona necə çıxıblar, bula bilmirəm. Sıldırım da bildiyiz. Oradan hələ şuraya qalxıblar. Hə, oradan qalxıblar. Mən də onu baxa-baxa qaldım o dağa. Deyir ki, bir türkçülər gəliblər, deyiblər ki, deyirsən, bizim prezidentə deyiblər, bizim Müzəffər Sərkərdəyə deyiblər ki, deyirlər, bu qartal yuvasıdır ki, bura necə qalxıblar? Təsəvvür edirsən, qartal yuvası. Ayaq qoymağa yer yox, bunlar haradan qarxıb, nə tər qalır, nə yol tapırlar. Və ermənilər belə oradan hücum eləyəcəyimizi gözləmirdi. Gözləmirlər, erməni o tərəfdə imiş. Mən soruşdum onda ki, bəs ermənilər bunu, bunlar niyə vurmadılar, sarmadılar. Deyək ki, onlar o tərəfdə olurlar. Bunlar arxadan həmin o... Ən çətin tərəfdən qalxırlar. Ən çətin tərəfdən. Mən gördüm ki, Azərbaycan xalqının necə böyük igidləri var. Deyirdik, görmürdük. 30 ildir daha ümidimizin düşdü. Hər şeydə ümidimizin düşdü, düzdürmü? Hələ xalqımızın xarakteri dayan. Gördünüz, bax, budur bizi rolandıran. İnsanlar rolandıran, belə əsərlər yazılacaq. Ola bilməz, yazılmasın gələcək. İnşallah yazılacaqsa. Mən deyim ki, yox, bizə xaruqələr yaradıb bizim yazıçılar. Yox, elə şey yoxdur. Olacaq. İnşallah.
xalqımızın böyüklüyü dediniz, böyükdən yola çıxaq. Böyük-kiçik münasibətləri bu dəqiqə bizdə necədir? Yəni, cəmiyyətimizdə böyüyə-kiçiyə sayğı varmı? Aqsaqqal, ağbirçi institutu qorunub saxlanılırmı? Bilirsiniz, o institut deyirlər, ailə institutu filan, hamısını dağıdırlar yavaş-yavaş. Loğalanla çıxar, bizdə bu var, bu var, var idi. İndi biraz qalıb, daha az qalıb bizdə heç kimi. Mən getmişim Bakı kəndlərinin birinə, qışın soğuğu. Çay qoydu müdür mənə. Çay demiş ki. Belə çay qoydular mənim üçün. Özü də çay içir. Belə cavan o, bir 45-50 yaşında adamlar. İndi bizdən cavan da bunlar. Deməli, soqqalsan, çöldə soğuqdan əsirlər. Dedim, çağırın da onlar gəlsin, çay içsin. Dedi, qardaş, biz olma, gəlməyəcəklər. Dedim, niyə? Dedi ki, burada böyük kişi var. Siz nə qədər desəz də onlar içəri girməyəcəklər. Doğrudan da yerəydi. Mən də xaric elədim ondan qabaq. Nə vaxtın qoşulması? Elə bu qış. Olub getmişdim. Ora məştəqə getmişdim toya. Orada bir restoranın müdürü vardı, onu çay içirdi elə belə. Tanıyırlar məni, çünki mənlə vaxtından onun qovumu yerdə işləmişik. Hə, deyirəm ki, bəs çağırın gəlsinlər, onlar çay içsinlər. Deyirəm, yox, o bizdə mümkün deyil. Mən gözüm qabağına gəldi, 30-40 bundan qabaq kənddə gördüklərim. Böyüğün yanında balacanın nə işi vardı? Böyüğün yanında balacanın oturması nə demək idi? İndi elə şeylər var. Yoxdur. Müasirləşincə sanki sonra bu şeylər yox olur. Şeylər də təs başa düşürlər və yaşlı adamlar doğru izah etmirlər televizorlarda. Cəmaatı daha da pozurlar. Məsələn deyir ki, yaşlı adam gələndə oturan adam yoxdur, gənc. Bəli, bəli. Ayağa durmalı, ona yer verməlidir. Siz bilirsən ki, o gənc əməliyyatdan çıxıb bu dəqiqə. Siz bilirsiniz ki, o gəncin bir ayağı yoxdur. Neçə dəfə görmüşəm bunu. İstisnaları xatırlatmırlar, razıyam. Televizorda, xüsusən Türkiyədə belə şeylər fikir verirlər. Qalxıb ayağı bir ayağı, iki ayağı yoxdur kastelləri. Utandı, deyib, yox, bağışlı, üzr istəyir. Hə, qışqırmışdırsın ki, niyə durmursan ayağa, sən gəncsən, mən qocayam, nəmlə. Heç o qocaya mən hörmət eləmirəm. Buna ehkam kimi görmək olmaz, razıyam. Əlbəttə, yəni onu sən mütləq o gənc durmalı, sən bilmirsən, bəlkə onun ürəyi tutub, ürəyi xəstə deyil. Bəlkə o gənc olanda nə olur? Gənc olanda nə olur? Yəni, bəzi şeylər var, həlbəttə sağlam adam dursa yaxşıdır. Bunu daha bilməyəm uşaq. Sən indi mənə nəyi öyrədirsən bu yaxşı? Durur televizora deyirsən ki, yaşlı adam gələn kimi ayağa durmalıdır. Elə mentalitetdən danışmışkən, mənə bir şey də maraqlıdır ki, əxlaq, böyük keçik yeri filan, bəzi yaxşı geyim keçin məsələsi nəyə olur? Yəni, qan edirsiniz? Qan etmir. Mən bura gələndə kostüm giyirəm, həmişə mən 44-45 il deyirəm, televizorda çıxış eləyirəm, həmişə qalıstıq, kostüm falan, belə, mədən biraz belə görmək üçün. İndi yay olduğunu nəzər aldım, bir də dünya televizorlarına da baxıram, gərək yay olduğunda bir göstərəsən, sizə də sual verdim ki, siz niyə kostüm giydiniz? Siz də dediniz ki, bu format belədir, mütləq mənim yanı isiyi 70 dərəcəsi olsun, 50 dərəcəsi olsun, mənə geyim, yəni geyim keçmək xüsusi fikir vermək lazımdır. İnsanlar mədəniyyəti onunla görünür. Bilirsiniz, insanlar küçədə bacaq, oğlanlar dar geyinirlər, qadınlar dar geyinirlər. Bəzən hətta geyinmir. Bütün əzalar bəzən də geyinmirlər, aç oğul. Şortuq kim olsa, yəni dözmək olar. Şortuqdan da balaca geyirlər, xanımlar. Mikro şortuq. Kişilər, aysan, o söz bir dəfə eşitdim. Var eləsin. Mini yufka eşitmişdiniz, yəni ki, mikro yufka deyilmişdiniz. Sağ ol. İzləyicilər də özür sayısın, mən də təzəlicə öyrənim. Yəni geyimlərə fikir vermirlər, sonra döşlərin ki, oğlanlar açırlar ki, başlar bədənləri, nə bilim, qapqar, meymun kimi, nə bilim. Ah, sən kişisən, axı, sən ayıb. Nəyə sərgiləyirlər tam olaraq? Mən anlamıram ki. Mən bu iş atmışam, anlamıram. Axı, sonra gəlir. Sonra, nə bilim, mən bir də o kitabda onu da yazmışam. Deyək ki, bəs bunun axırı hara gedir? Yəni, yazmışam ki, axırıdır da. Axır hara gedir, burada da pis gedəcək, nə olacaq? Baxırlar oradan, buradan, özə deyimlər, mən ən pis şeyləri biz götürürük xaricdən. Qaldı ki, məsələn, bizdə danışanda da düz danışmırlar. Siyasətçilər də bəzən çox düz danışmırlar. Məsələn, tutaq ki, deyirlər ki, Makron erməninin dostudur, eləmi? Makron erməninin dostudur. Biz istəmir, mən sizə də deyim ki, siyasətdə mən sual verim, özüm açdım. Maşallah. Və filankəz-filankəzdən dostluq eləyir, hə? O xalqın işidir, o prezidentin işidir, sən uşan qarışanmazsan. Sən uşan qarışanmazsan, o sənə sataşanda, bəli, sənə sataşanda cavab verirsən onsuz da. Onsuz da deyirsən ki, Makron niyə Azərbaycanın işinə qarışır məsələn. Məsələn, bir televiziya işçisi var, veriliş aparır, siyasi verilişlər aparır. Durur deyir ki, yaramaz fransızlar. Yazdım saytlarda bir abir elədim.
Dedim Fransız. Sıra kimle gelir? Adın çekin. Sayıta vermişsiniz de burada demeye ne problem var? Yolda keçdi de. Zühane keçmeyeyim, devam edeyim. Görsün ben Seyredal Atçay'ım ama çekebilirim. Buyurun, başlasın bir hamsun adını çekeceğim. Buyurun başlayın. Yazdım ki, yazdım Fransız halkı dünyayı medeniyet pahalı. O daha bir de benden siz birisi. Az çekmelisin. Real'da koy kalsın o. Yazıktı. Demeli şeyde sizin Real televizyonu yoktu bizim sevdiğimiz televizyon. Orada demeli iki defa ben profile çekebilirim. Bizim dostumuz çok yakışı olandı. Ben hoşuma gidiyorum lan. Kamil'di daha deyse. Sual verir bana de ki, biz bütün dünyayı medeniyet paylamışız. Dedim ha bak biz halk, dünya medeniyet. Sen Fransa'ya medeniyet paylamışsın ha. Onu ben dememişim hiç bak. Biz dünyanın ne var medeniyet paylamışız. O ne demekti? Söhbet eledik. Soracabilirsiniz. Özellikle çok yakışı olandı, seviren de onu. Yani böyle geçici sözler demeyle biz yükselebilmeliyiz. Bir hakikati demeliyiz. Burada siyaseti mövzuya qatdıqsa, mən o söhbətə qayıtmam. Mən hamısı qatdım bilmirəm. 1995-ci ilə qayıdaq, deputat olduğumuz dövrə qayıdaq və o mövzuya qayıdanda mən bu şeyi oxuyacağım. Xeyrətin Qoca Milli Məclisinin deputatı olanda tez-tez Bakıya iclaslara gəlirdi. Bir gün ondan soruşurlar ki, məclisə getmişkən bir iş görə bilirsənmi? Xeyrətin müəllim cavab verir. Mən orada texnik işləyirəm. Düymə basıram və solum. Başqa bir işim yoxdur. İndi zarafat deyim. Siz orada nə iş görürsünüz? Texnik, düymə basırsam, nə var başqa işim var? Deputat kimi? Məsələn, deputat düymə basır da orada. Necə danışmırdınız? Yox, olub, bir iki dəfə olub. Yəni söhbət nədən gedir? O dövrdə olmamış. Bu zarafat, əlbəttə bu bəzi zarafatlardır. Həm də bu yazılar, mən bunlara ədəbiyyat deyiminəm ki, mən demirəm ki, bu ədəbiyyatdır. Cavab da vermişəm. Ədəbiyyata görə soruşma. Bu sadəcə olaraq şəxsiyyətimin görə. Bəs sizə bir söz danışım. Xarici İşlər Nazirliyinə məktub yazıram ki, öz də Şənbə Bazar mən gəlib gedirdim, gəlib gedə bilirdim. Çünki Şənbə Bazar bir işləmirik başkonsulluğunda. Məktub yazdım ki, ailəm Bakıdadır, həm mən deputatam, həm də başkonsulum. Ailəm Bakıdadır, icazə verin, gedim ailəmlə bir yerdə təzirimi keçirim. Cavab gəlmədi. Çıxdım, gəldim həmişə kimi, sadəcə nazir təzə gəlmişdi. Daha doğrusu Tofiq Zülqanov gəlmişdi. Dedim ki, yaxşı deyil də, hörmətsizlik olur, qoy icazə alım. Yazdım, mən, cavab gəlmədi. Mən də gəldim ailəmlə keçirdim, əməli başdı. Sonra qayıtdım İstanbula. Aradan bir 10 gün keçdi, məktubun cavabı gəldi ki, məsləhət deyil. İndi mən sizdən də soruşuram, bu tamaşaçılardan da soruşuram. Niyə məsləhət deyil? Bəlkə sizə düşünüb deyib onu. Niyə? Sizi çox istəyirmiş. Yox, gəlindən olur ki. Mən də bilmirəm. Niyə məsləhət deyil ailəmlə görüşmək? Axı gərək sözü deyəndə onun dağında durar. Bunu yazıb, onu nazir yazmayıb. Onu veriblər şərq ölkələri üzrə. Rəhbərə, kimsə bizə güya məsul şəxsə, yaşlı adamdır, da adından kəmirəm, ad kəsim deyirəm, gəl hamısının adını keçəm. Başlayın da, başlayın. Onda gör ölkənin 90% adını keçəm. Bunlar hamısı belə işləyirlər. Deməli, götür, yazır ki, məsələt, sonra 10 gündən sonra, yenə məhdubdan 10 gün sonra yazır ki, bəs görün orada filan qədər pul tapın, mənə göndərə bilərsiniz, borc. Çünki o vaxt bizim maaşımızı gecə alırdıq ki, ümumiyyətlə iş. Bizim rüşvət vermək təhərimiz də yoxdur. Sadəcə olaraq borc istəyir. İndə ola bilir, insan insandan borc istəyir. Mən də dedim uşaqlara ki, özüm işlərimizə. Dedim, yazın ki, məsləhət deyil. Bax, o da bu qəzetdə var. Mən indi yaxşı. Niyə məsləhət deyil? Bax, indiyə qədər o suala cavab da var. İstəyicilərə verir bu sualı. İndiyə qədər cavab verəmə. Onun şəhərlər bilməsini yazın bizə. İndiyə qədər cavab verəmə. Niyə məsləhət deyil? Bax, öz-özünə yaranır mənim həyatımda bu satıralar. O qədər bilə adamlar var. O qədər bir dəfə Xarici İşlər Naziri İsmail Cem vardı, rəhmətli cəbindi. Oran Xarici İşlər Naziri, o boyda Türkiyənin. Bizə rast gəldi, bizim səfirin də mən idim. Vaxtımız məhdudlaşır bu arada. İki dənə sualım qalıb. Fikriniz tamamlayın, buyurun. Dedi ki, Sayın Başkonsul, nasılsınız? Yox, şeydən, əvvəl səfirdən sözü. Sayın Böyük Elçim, onlar səfir demirlər. Nasılsınız? Dedi, iyiyəm, sağ olun. Sayın Başkonsulsun, siz nasılsınız? Dedim, nasıl olacağım? Akşam buzdolabında yatmışam. Dedi, siz buzdolabında nə yapırdınız əzizim? Dedim, sizin profesor dedi ki, zəlzələ olanda buzdolabına girin, ya da ki, suyun altından girin, masanın altından girin, ya da çərçivənin altından girin. Sonra dedim, boşaltdım, gördüm, oturan sürüşdüm, düşdüm aşağı. Sonra da keçimlə tutaq, oturdum. Bəs ora mən havanı haradan verəcəm buzdolabına? Gərək dirənlə deşik açasın təmir buzdolabında, ona danışam. Bu da heyrət içində qulaq asır. Mən ələ sayıram profesorlarını ki, axma söz danışım, mənasız söz danışım. Bax, belə söhbətlər çox, hamısını yazmışam bunlar, hamısını yazıram. Nə deyim, uzun söhbətdir. Yekunda mən bu sualı verməliyəm. İndi qarşıdan deputat seçkiləri gəlir. Sizin də bir deputat keçmişiniz var da olub. Və 75 yaşa az qalır. Seçkilərdə iştirak eləmək istəyirsiniz? Qətiyyən. Çünki mən bir dəfə deputat olmuşam və deputatın maaşını da alıram. Deputat olmaq istəmirəm.
Bəs sizcə ümumiyyətlə 70 yaşdan yuxarı insanların deputat seçilməsi? Çox yaxşıdır. Yaxşı. Onu lağa qoyurlar, hamı deyir, qocalar, nə bilim nə, yazırlar. Mən də baxıram YouTube-da zətta, hətta yayıram da bəzən onları. Qocalarına bir şəkər çəkiblər, qocalar məclisi, nə bilim nə. Amma ki, dünya ölkələrində senatorlar zətta görürsünüz, hamısı 70, 65, 80 yaşında adamlardır. Onlar daha təcrübəli olurlar. Bəs gəncləşdirmə siyasəti hara getdi? Olsun da, gənclər olsun. 80 yaşında gənclər siyasəti qalır yerində də. Kim deyir ki, gənclər? Deputat qalır yerində, siyasət qalır yerində. Yox, kim deyir ki, gəncləşdirməyin. Məsələn, mən sizə bir söz deyim, bunu heç kim unutmasın. Heydər Əliyevi hakimiyyətə qoymurdular. Yaş sənzinə görə. Yadınızdadır. Biz yaş sənzinə gedib ləğv elədik. O nə demək idi, bu nə demək idi? Yox, söhbət ondan gedir ki, mən demək istəyirəm ki, yaş sənzi olmamalıdır. Ağıllı adamları irəli çəkmək lazımdır. Ağıllı adamlar rəhbərlik eləməlidir. Ağıllı adamlar dövlətə kömək etməlidir, yardım etməlidir. Ağıllı adamlar iş başında olmalıdır. Gənclər də ağıllıdırsa, gəncləri də çəkmək lazımdır. Xüsusən, gəncləşdirmək zorla gəncləşdirmək olmaz ki, mümkün deyil. Maraqlı yanaşmalı. Şəhərlərdə izləyicilərin də fikrini. Çünki hamı yalan danışır. Boğazdan da. Deyir ki, hə, gəncləşdirməli. Yaxşı, gənc oxuyubdu, Harvard Universitetin gəlib, savad yox, ağlı yox. Bayaq dediyim ki, bir dənə ərizə yaza bilmir. Gedib atasının hesabına orada kef eləyib. 600 minlik maşınlarda gəzib. Hətta xəbərlənişdir ki, orada nə bilim, avariya eləyiblər, kim ölüb, yanında qız ölüb, nə ölüb. Yaxşı, gənclər hamısı orada oxuyanda savadlıdır ki. Amma məsələn, ki, canlı yayımda deyək ki, hər hansı bir virtual platformada xidmətçisi gəlir, belə sağ əlini uzadır, xeyrə uzadır. Yəni, əlini uzadır və bu da görüntülərdə filan yayılır. Bu insanın məmur olması ilə müqayisədə gəncin məmur olması daha məqsəd uyğun deyil. Əlbəttə məqsəd uyğun. Yox, yaxşı gənclər bu mütləq vəzifədə olmalı. Yaxşı gənclər də dövlətin içində olmalıdır. Kim deyir ki, gəncləri kənara atmaq olar mı? Mümkün olan şey deyil o. Amma sadəcə olan mən deyirəm ağıllı gəncləri qoymalı. Məsələn, bir ağıllı gəncin birinin cinə başı qoyublar ki, 40 gün sonra töhmət alıb. İndi də işləyir. Bunun nə hörmət olacaq bu xalqın içində, bu cəmatın? Vaxt məhdudiyyətinə görə mən məzburam, bu maraqlı məqamda... Hesabadan danışsaq, bu məsələ qutarmaz. Ən azı 1-45 dəqiqədə danışmalıyıq ki, məmur işçi anlamlarına da toxunaq, vəzifə başına necə gəlmək lazım, onlar başqa mövzudur. Mən xüsusi fikrim var, məmurla işçi arası söhbətləri. Başqa mövzudur, ona inşallah növbətdə və minnətdarım Xeyrəddin bəy. Xüsusi olan ki, səmimi söhbət elədiniz, fikirlərimə qərəzli yanaşmadınız və bir hər hansı orden sahibi kimi yox. Yazıcı kimi danışdınız. Yox, mən mümkün deyil ki, mən boğazdan yuxarı danışım. Ürəyimdə nə var, bildiyim nədir, savadım nədir, ağlım nədir, onu danışıram. Var olas. Belə tamaşaçılar, qonağımız Xeyrəddin Qoca idi. Siz onu yəqin ki, daha çox efirlərdən tanıyırsınız, amma əgər, misal üçün, tamaşaya qoyulan əsərlərini filan bilirsinizsə, oradan da tanıya bilərsiniz. Qəzetlərdə oxuduğunuz bəzi komedik yazılar varsa, kitablardan da oxuya bilərsiniz, hər formada tanıya bilərsiniz. Hətta tanımırsınız da, amma indi tanıyırsınız, yəni tanımırsınızsa da artıq tanıyırsınız. Təşəkkür. Məncə, yetərincə səmimi alındı. Növbəti və kimi dəvət eləməyimi istəyərdiniz? Yaxud da bu mövzuların içərisində nə istiqan elədi, nə eləmədi, hamısını şərhlər bilməsini yazın. Kanalımıza abunə olmağı da unutmayın, özdən müqayyət olun. Hələlik.